Həsrət buludları 2020-ci ilin 25 oktyabr tarixində ana təbiətin körlük çəkməyə qoymadığı Qubadlı şəhərinin üzərindən çəkildi. Azadlığının mübarək bir ilinin tamamında vətənindən ayrı düşməyə də, elə ona qovuşmağa da şahidlik edən Raziyananın evinin qonağıyıq. Onlar bizi viran qoydu cümləsiylə bir vaxtlar yanan Qubadlı tək yanığlanan kəlmə ilə başladı Raziyana söhbətə. Lakin bu dəfə kəlmələrinin fonunda bir əminlik, bir keçmişlik aydın sezilirdi. Raziyana deyir, bir iki saatdə qayıdacağımızı düşünüb çıxmışdıq. Vaxtı ikən Allahına bağlı olan kənd sakinlərinin şərəfinə Dindarlı adlanan Dondarlı kəndindən. Ümidlərlə çıxılmış yol uzandı. Özü də düz 27 il. O şəkilləri o yekə evdən bir həylə zadına bir dənə o şəkili götürmüşəm. Ki bu bizi qoruyacaq. O da qorudu Allahdan sonra. Birimizin burnu qanamadı. Top düşürdü maşının qabağına, arxasına. O qədər biz ona inanmışıq, Peyğəmbərimizdən, Allahımızdan sonra. Bax, bizi sağ salama gətirib çıxardan oldu. Qubadlıdan kimi dindirsən o adam, Əliyar Əliyev haqqında, onun mərdliyindən, Qubadlı böyüklüyündəki igidliyindən danışmaqdan doymaz. Heç bir soruşmadan Raziyana özü başladı ondan danışmağa. Əliyar Əliyevi şoförü ilə bir yerdə vurmuşdular. O Sadiq mənim qaynım oğludur. Oğlanlarımın əmsi uşaqlarıdır, bir qardaşım uşağı bunlardır, biri o. Biz getdik Əliyar Əliyevin cəsədini gətirəndə Qəzyan kəndi var ora. Baxdıq, gördük ikisi şoförü ilə yan-yana qoydular. O nə tər onu eləmişdilər, o elə bir oğludur ki, o erməniyə, nə bilim, kürən, çevirən oğlan dəyildi ki, onu həyli eləyələr. Erməni xislətindən, onların savadsız kəndlərin arasına girib aldatmağından, içlərindəki Azərbaycanlara qarşı gizli kinindən hiddətlə danışan Raziyana evlərindən çıxarkən heç bir şeyə ziyan vurmamış, illərlə əziyyətlə qurub yaratdığı yuvasının bir daşına da qıymamışdı. Bugün oradan çıxarılan ermənilərdən fərqli olaraq. Deyirdilər evi yığın maşına qaydın, iki mərtəbədir, gedib qapıdan baxırdım və hər şərait var. Deyirdim, nətər mən bunları yaratmışam, öz əlimindən verən qoydum. Heç nə eləmədim. Dedilər, uşaqlar qombara gətmişdi, hərbiçiydilər. Öyrətmişdilər, belə qombaranı qurarsan. Bura gələndən sonra deyirdilər, niyə o qombaranın birini düzəldib o qapının ağzına qoymadın? Deyirdim, ay balam, bunu deyirsiniz, adam öz evinə qombara düzəldib qoya bilər. Bugün Qubadlı azaddır. Məhdudiyyətləri görən birisindən soruşmaq lazımdır azadlığın necə duyğu olduğunu. Və Qubadlı şəhəri sözləri ilə başlayan bir il öncəki xoşbəxtliyi Raziyana eyni həyəcanla danışır. Həmən günü mən evdə burada oturmuşdum, gördüm deyirlər, dəmirçilər, dondarı, Qubadlı, vay dədə, əvvəl Qubadlını dedi. Möhtərəm prezident, cənab Ali Başkomandan, sizin əmrinizə əsasən Qubadlı şəhəri işğaldan azad olunmuşdur. İnanırsan, sevincimdən adətimdir xasiyyət. Elə ağlayıram, elə ağlayıram. Uşaqlar deyir, ay nənə, sevin deyirəm, o sevinç gözyaşıdır. Özümdən asılı deyir. Qubadlı alını nədir? Kətləri saylar, az qalır ürəyim partlaya. Hə, Göyarkən, bilmirəm hara, nə bilim, Muradxanlı kəndi o tərəfdədir, o Həkər üstədir. Elə sayırdılar kətləri, Allah, adamın az qalır, bilmirsən neyəsən. İnanırsan, o qədər sevinirdim, heç bilmirdim bu gün. Dururdum, istəyirdim, sunqamı yığışdıram. Sunqamı yığışdıram ki, güya böyünə səhərə gedəcək. Artıq abad diyara çevrilir Qubadlı. İndi Raziyana kimi milyonlarla həmbətəni ora, can və qan bahasına əsirlik zəncirləri qırılan diyara gedəcəyi günü səbirsizliklə gözləyir.